kanala abone olmalı ve bildirişleri açmayı unutma. Bölüm 3. Ve bu nədir? Bu bizim evdi. Yəqin ki bizim evdi, çünki bu evi görməmişəm. Mən isə sizi bu evdən salamlayıram. Mən Septem və Trigin Septem kanalındasınız. Həmişəki kimi. Salam qonşi oyununu oynayırıq. Keçən dəfə yadını Zdaniyada yaşayırıq. Nə zor hə. Qapı döyülür. Oğraş deyə yəqin qonşu evimizi tapıb arxamızda gəlib. Və mən niyə qollarım elə uzundur? Nəysə, bu bizim evdə keçən dəfə yadınızdadırsa qaçmışdıq qonşunun əlindən. Qonşu bizə sonda söydü, dedi ay sənin ananı. Tak, qapını döydülər. Döydülər və məktub atdılar. Götür görüm məktubu. Aha. Görüyorum ne yazdı bala koy oxuyaq. Aa iki adam qıya biz. Yaşlaşdıq. Deyən yə. Biz uşaq idik axı. Amma xarab bir izah elə də. Bizə izah elə görüm nə olub. Kim məktub yazıb. Hara gedirsən əynini yeşini yığıb. Xiyarın... Xaladelniklində xiyar belə yoxdur, yəni alma var. Və bu nə çamadandır, amıq, belə çamadan olur. Praktiki deyil o çamadan, çox mənasızdır çamadan, yəni çamadan özə, çamadan. Ənəm ondan, qutu, baltar qutusu, əşya qutusu, sumka. Orada çanta da, çanta azar, sumka Azərbaycan dilində çantadır. Düz demişəm. Kalvom, nə? Kalvom, oot, vay, ingilis dilində deyilmiş, hə, elə. İngilis dilində deyilmiş. İndi biz hara gedirik, nəyə gedirik? Hara apardılar bizi, qohum çağırdı, nə oldu, qonşu ilə nə əlaqəsi? Ara gəldik, çıxdıq. Aha. İndi yekə adamıq, yekə kişiyik. Yəqin ki, kişiyik. Ümid edirəm ki, kişiyik. Ara gəldik, bura gəldik, çıxdıq. Bizim evdir də bu. Hədə bu bizim evdir. Taaaq, zəng gəlir. Ha, otana, onu ətəri götürək bə. Lom da yoxdur. Heç nə yox, bəlkə maşında barda çoxda satıda falan nəsə var. Aha. Maşının barda çoxu açılmır heç, kitayski. Yaxşı, bagaj aç görək. Bıy. Lom paket, bagajda açar saxlayırlar. Bu niyə götürmür açarı? Götürsənə mə açarı? Mən loxu idim, özür istəyirəm. Niyə? Bu oyunu çoxdan dəcə oynamıram deyə. Yadımdan çıxıb ki, eyni basılı saxlamaq lazımdır. Tulla. Aha. Bu yəqin ki, bizim köhnə evimizdir. Ata-ana evimiz. Əbdana bax. Balaca oğreş olduğumuz vaxtlardan şəkil. Vaxt var idi. Aha. Götür görmə. Aha. Nə oldu? Nə gördün amıq? Hə. Nə oldu? Başın ağırdı. Nə yemişdin səhər? Qarın ağrısına çüşdə oyuncu. Nə oldu? Aha. Aha. Kimi doğru? Aha. Bunların hamısını oynamışıq biz.
Yoxsa yox ya. Xatirələr deyəydin ki. Nə oldu? Bıy? Bıy? Bıy! Oğraşın evi tikildi bir gecəyə. Aç görüm ha qapını. Açsana mamıq. Diyan. Diyan. Bu xiyarın ağzı bizim evdə nə gəzir? Tulla. Diyan ya bu xiyar burada nə qarmağa çalışır? Bu nə? Bu nədir bu şey yani? Ayna da qırılmır ya. Ya necə qırılmır ya? Öz evimizdə özümüz bilərik. Kan benim, damar benim. Balaca qaqaş demiş. Baxanlar bilir. Tak, söhbət nədir, nə vəziyyətdədir? İndi biz yekək də, yəqin qonşu bizim arxamızda düşməyəcək, hə? Yoxsa yox. Aha, bu bağlıdır. Demək, bura açar lazımdır. Fanarımız təbii ki, yenə yoxdur. Çünki biz loxuq. Daha yekə adamıq da, yəqin qonşu bizi tutmaz. Hə? Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə. Götü drajeni verdi sırası, qoy qaçım. Yaxşı, qonşudan qaçmaq lazımdır demək, öpsətək. Və həmşəki kimi ilk olaraq buralardan başlayaq. Nədir orada, bankalardır. Tak, ala təzə qapılar, bu nədir? Bura bağlıdır. Burada pəncərə var. Səviyyəsiz harada de. Bu nədir ala? Sən nə qarmısan hə burada? Tak, bizə yəqin ki lazımdır. Nəsə lazımdır, amma hələ bilmirəm nə. Gedib bir dəfə qonşunun yanına tutulaq görək nə deyər. Ay, salam. Hə, nə oldu? Eşək boyda gələn qucaqladı. Və gününüz oldu. Hə, yox, yaxşı oldu onda. Aç, hə, bax, indi qapını aça bilirsən. İndi əlin çatır. Başqa nə var hə götürmək? Çaynik. Bunu bilirsiniz də, nağarmaq lazımdır. Qonşi! Al! Uy, uy, yaxşı! Buna bax, uğraşa bax! Götürmədi, çaynikin lülləsi onun tərəfə duranda. Gözdə, çaynika ara tulladı, nə? Çaynika pul vermirsən, amıq. Çaynikin ucu deyirəm, səni göstərir. Uğraş! Yaxşı, yaxşı, əsəbləşmə, əsəbləşmə, çaynikdir də, olan şeydir. Kişinin başına iş gələr. Burası buna bax, az qala bundan hündürük. Oğraş hələ də bizə nəsə eləyə bilirik. Bən gözdə, indi sən gözdə görüm kimə sövürdün sən axırda. Hə, nə oldu, məhlənə girmişəm. Nə pis, pomidorlarını əzdim, pomidorların ola ki, əzək. Hop, abi atma, düşməndi. Hə, nə oldu, hə, küçənin o bir başına sən nə qarəsən mənə? Hə, hə, nə oldu? Nə qarır, bu? Day oturmur, yaxşı, oturma. Məşq eləyir, uğraş. Mən heç səhər məşq eləmirəm, sən nətər məşq eləyirsən, amıq. Birinci bunu açırıq. Bıs sən. Ah, nəsə gördüm orada pəncərədə, nəsə gördüm, ətağa nəsə gördüm. Yaxşı, tutdu arxamdan, yapışdı. Maşın, maşın. Bu oyunda ilk dəfədə maşın görürüm. Yəni, hərəkət eləyə maşın. Blə, bilsəydim altında durardım, öldürsün məni. Maraq, görək nə olur da yəni. O, şey oxşadı, o, TikTokda paylaşım olmuşdu, şərh elədim, cəmat yazırdı. Şey, belə deyir, çörəyi doğrayanda, bıçağı gözümə soxsam nə olar? Bu da onlar... Bu nə idi? O da onlardan biri idi, bax yəni. Maşın vursa nə olar görəsən. Tak, yaxşı, qonşunu almırıq bir yerimizə, gedirik biz. Mən burada bu otaq görəm və orada qırmızı nəsə var. Aha, onu açmalıyıq deməli. Və qutuları deməli boşuna qoymayıblar bura. Eşək boyda gədə gördünüz, nətər çıxır qutunun üstünə. Aha, liftin qapısını açdım. Lift də yəqin ki. Lift qapısı kimi açıldı, onu bax. Nəysə, yəqin ki, nəysə düz elədik. Tak, başqa nə var buralarda?
Ay senin de bla. Ha ne oldu? Maşın içimizden keçdi. O da təkərə düşdü məndə. Özünə gəl ha. Ha. Nə oldu ha? Baqa saldıq. Yağ. Ay səni bled qorxdum ha. Aha mayonezin attı da sıradır. Öz də girdi mayonezin içinə. Ay, ne arasın? Ne arasın? Ne arasın? Yaxş. Oh, fener. Fener, fener lazımlı şeydi. Bir de yemek. Aha. Açar lazımdır bizə. Aha, biz siz nə qayırıq? Biz birinci qapıları açırıq hamısını. Aha, oğraşın bir qapısını açdıq, yaxşı. Ay, hardasan, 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 görmürəm. Ala. Hamamına girmişdim də, bəlkə tualetə getmək istəyirdim. Ay, ört, hə, ört, bıh. Yaxşı tut, qoy səhər açılsın, tut səhər açılsın. Wow, Filfilo. Qonaq qəbul eləyirsən? Etdik. Deyirəm bizim oyuncu lomdur da, deyirəm basıb bundan çırpıb öldürmür yəni. Mən real həyatda olsaydım, belə bir qonşu olsaydı da, belə bir şey etkisəydi, gəl burası bu əlimdəkinlə başına-başına çırpardım özündən gedənə qədər. Sonra da day nə iş görmək istəyirəm, işimi görərdim də yəni. Mənə bura lazım idi, kakras. Aha, açar var orada. Orada açar var, görürəm. Burada o, oğraşan mayonezi. Götürək birini özümüzə, lazım olar birdən. Aha. Aha. Aha, aha, aha. Açar lazımdır buradadır. Nə olur, nə qarır oxuyur? Orada da buna var, yuxarıda nəsə var. Yuxarıda nəsə var. Hoppa. Diyan, diyan, diyan nəsə qeşə bir şey eləyirik. Nə daha yuxarıda? Ala, o nə daha? Generatordur. Ay. Sən bura nətər çıxdın? Bunun üstünə. Bıy. Burada bura var imiş. Şükür verməmişəm. Aha. Pis-pis səslər çıxarır. Aha, tualetdədir. Pis-pis səslər çıxardı çünki. Aha. Burada buraymış. Aha, bura bağlıdır. Burada bağlıdır. Burada açar lazımdır. Mən nə eləyim indi? Bax fikir verin, bax ona baxın, o yekə şəkil var, mən ikinci dəfədir fikir verirəm buralardan qaçanda. O çox qəribə durur, ona bax, onun arxasında elə bir qapı var. Ya mən elə gəlir. Gözə görüm, gözə qayt görüm bura. Qonşu zatda aşağıda. Buna baxa, qopmur. Qopmur. Bıy. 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 Əbə desənə mi bu belədir? Əbə bunu bayaqdan desənə mi amıq? Ay sənin ananı girən kimi tapdı da. İncənəz girmişdi. Pılisos. Necə elədim? Nə elədim bilmirəm. Mən nə elədim? Ala təntidim, qaçdım, bilmədim, ara girdim. Bu nədə zontik xoşma gəldi ha. Qəşə şeydi bu.
götürək hər ehtimala qarşı. Olmasa qonşunun götünə soxarıq zondiki. Aha, aşağıda stul var. Bu qapı bağlıdır. Süpet eləmədim. İki dənə sıçrayışa üstümə tullandı oğraş. Uşaqlar, gecə vaxtı görmürəm heç nə. Birdən detal falan qaçır da bilirəm. Ona görə gecə vaxtı olanda tez gev özümü öldürtdürürəm ki, dayı lazım deyil də yəni mənə. Belə yaşayış. Gecə vaxtı. Ay sən, ay belə ilişdim lan ananı sənin, ilişdim sənin karabkalarına. Hadi yaxşı da, paxmel deyilə bil bu oyuncuda. Bu oyun məni əsəb eləyir, bilsiniz niyə? Yəni oturursan, itə tök qədər şey var da ediləcək. Hadi sənin o poxunu ilişirəm da mən gəlib hər dəfə. Sənin ananı da adam... Of, bezdim ya. Oğraş 100% öz kameralarını görür, məni tapır. Əlacım oldu ki, bütün kameralar qırım da hamısını. Ziyana salım qonşunu, əlacım oldu. Düz çıxdı, hə. Tak, bura yoxdur yol, bura yoxdur yol. Hara gedək bəs? Bilsiniz, bura girməmişdi, ona görə dedim, buranı yoxlayım. Tak. Bəlkə o tərəfə gedək. Bu tərəf şeydir. Oh, maniken. Ya bunu rədd eləyək, sonra birdən qalağımıza çıxar nə vaxtsa. Qorxub eləyərik. Hop, otaq var burada. Haysa, o tərəfə ged, xaiş eləyirəm. Əlasa nəsən, ürəksə nəsən, qon ki, bilirdin. Bilmirdin, çünki heç kim deməz sənə, çünki cındırın yekəsisin, ürək zad deyirsən, məzələnirəm sənə. Tak. Məncə biz bir şey səhv eləmişik, o da bu. Bilsiz niyə? Tok getmir heç bir periklükat ilə. Hələ nəyəsə görə bilmirəm, mən lazımlı şeylərdən nəyəsə görə bilməmişəm hələ. Burası nəyi maraqlıdır. Hə, mən kəlləyəm, bilirdiniz. Rədd oldu, hala, rədd oldu. Nə oldu, hə? Nə vardım? Nə baş verir ola? Ha? Nə oldu? Qonşudan mənə xeyir gəlməyibdi, gələsi də deyil. Düzdür, arada yaxşı hərəkətlər eləyir. Amma çox nadir hallarda. Yaxşı hərəkət deyəndə imkan verir ki, o evini yarım dağıdım, nəm tox eləyim. Bu bir şey nədir? Biz hara düşdük? Bu qapını açdıq, belə bir şey oldu. Bu nədir belə? Bizə mal lazımdır almaq. Burası nə almalıyıq, nə aparmalıyıq? Məsələ odur. Yə, məntiqə görə bunun içində nəsə qoymalıyıq. Burası nə? Nədir bu? Xiyar. Belə eləyəndə görünmürük. Oh, nə qəşək şeydir hə bu? Tak, nə var onun içində? Qırmızı mürəbbə var. Bəlkə robotların götürdüyünlə götürmək lazımdır. Mən bu pox bunun içində nəsə qoyum, əgər bu mənə hündürükdədirsə. Oh, hara aparsan, hə?
Ah, xiyar görürəm. Baba görsüz xiyar. Deməli düz götürmüş. Mən belə məntiqi tuturam ki, bunlar nə götürübsə biz də onlardan götürməliyik. Və mən bayaq mürəbbə görmüşdüm birində. Aha, əla. Mən götürərdim çipsi, nə bilim. Hər ehtimallara qarşı götürək də. Bu yeməkdən 2 dənə şeylərdən biri budur. Yeməli şeylər azdır burada. Və bir də orada sok var. Sok da istəyirəm, aparam. Burası lamışqa neçə dənə? Gözdə görüm. Başa neçə dənə məhsul lazım götürmək? Yəqin lamışqa sayı qədər. Mənim yadımda din. 5 dənə elədir, deyəsən. Ah, sok. Çipsi. Başım, sarı plasmas tapmaq lazımdır. Ah, plasmas deyil, sokuymuş. Bax, orada. Bir dənə sok lazımdır, bir dənə apelsin soku lazımdır, çipsi lazımdır. Ədə, səviyyəsiz qırıl get də. Qıcıq olamış o səsə. Tı. Ücə qıcıq olam, bax, ücə gözüm oynuyor, ücə gözüm tik vurur. Ədə, sənin anana tık. Mən ölüm, hara atırsan bankanı? Vaxtım gedir axı. Əllon paket top al, götür at da normalini bunu qabın içinə. Ədi, sənin ananı da, sənin barmaqların qırılsın da. Davay, az qalıb. Davay. Cındır! İndi bunun içini atamayacağım, bax. Attım, şükür. Getdik. Davay, getdik, cındırlar tutmamış, gəl. Gidiyor, sür. Mən bilmirəm bunu niyə keçirəm. Vəbşə, bunu qonşunun hekayəsindən nə əlaqəsi tutmuram da, yəni temanı. Prosta oyun verib bunu, mən buranı keçirəm. Aha. Öpürəmə, şükürə. Çox sağ ol. Hə, indi maraqlı sual. Bunun bu hekayə nə dəxlisi? Deyən, məzələnsən deyəsən. Uy, bülə. Ala, görünməz deyicə, burada gətirmişik. Burada da görünməz ola bilirik. Oyun get-gedə maraqlı olmağa başlayır.